Gözün sevgi küşəsinin iltihabına konyunktivit deyilir. Səbəblərinin asılı olaraq allergik, viral, bakterial konyunktivitlər var və səbəblərin müxtəlif olduğu kimi klinik olaraq gedişatları da müxtəlifdir. Gözdə yaşaxmanın, göynəmənin, qızartının olması, çirk gəlməyi, yəni bu tipdə şikayətlərinə xəstələr bizə müraciət edirlər. Konyunktivitdə səbəbləri müxtəlif olduğu kimi müalicəsi də müxtəlifdir və müalicəsi etioloji olaraq səbəb nədirsə ona uyğun olaraq aparılır. Erkən aşkar olmuş konyunktivitlər erkən həkimə müraciət olma gələcəkdə konyunktivitlərin daha ağır fəsadlara gətirib çıxmasının qarşısını alır. Gec aşkar olunarsa, gələcəkdə daha da ağır fəsadlara, hətta cərrahi əməliyyatlara belə gətirib çıxara bilər. Mütləqdir konyunktivitlər, gözdə adi belə qızartı varsa belə həkimə müraciət olunsun, səbəb aşkar olunsun və müalicə olunsun. İlk vaxtlarda konyunktivitin müalicə olunması 100% tam olaraq xəstədə 100% sağalma əldə edirik.